Bismillahir-rahmanir-rahim. Binəfər bir gün belə ağac əkir və yavaş-yavaş başırağac xidmət etməyə, ağac böyüyür, ağac da alma olacaq olur. Hər dəfə də hər il bər gətirəndə həmin bu ağac acan gedib ağacdan öz əkti ağacından barını dərib, yeyib ondan qidalanır kişi. Bir müddət keçir, ağac da böyüyür, həmin bu insanda yaş yaşaşır gedər ağacın dibinə istir ki ağaca çıxsın, adət üzrə meyvə dərsin yesin. Görür artıq nə o güc qalıb, nə o taqət qalıb, ağaca çıxa bilmir. Və hər dəfə gəlib əyləşirmiş ağacın dibində, ağazdan istirmiş ki, mənim üçün bir meyvə göndər. Hər dəfə də ağacdan bir meyvə düşürmüş. Bu da götürüb həmin meyvəni yeyib evinə gəlirmiş. Bir gündə gedər meyvə ağacının dibində əyiləşir. Nə qədər gözləyir, nə qədər istəyir ki, meyvə düşsün. Ağzına meyvə düşmür ki, düşmür. Məruz hallı kəndə qayıdır, evinə qayıdır və eşidir ki, həmin günü Ramazan ayı daxil olub. Gəlir, təzən ağacın yanına qayıdır və ağacı qucaqlayıb öpür, deyir ki, "Mənim əzizim, bəs niyə mənə xəbər verməməsən ki, Ramazan ayı daxil olub və buna görə mən bu gün sənə meyvə göndərmədi. Əksəriyyətimiz də beləyik. Bəzən görsən Ramazan ayın gəlişi ilə biz qəflətdə oluruq. Bəziləri sual verirlər, məsələn Ramazan ayı daxil olub. Allah da Qurani-Kərimdə buyurur ki, çalışın, qəflətdə olmayın, çünki qəflət zikrin ziddidir. İnşallah ki Ramazan ayı gəlir, hamı ağahlıqla həmin bu aya hazır olsun və bu ayı gözəl şəkildə qarşılasın və bəziləri də ki, hətta mahnılarda belə görürəm oxuyurlar. Ramazan gəlir, Ramazan gedir. İmam Sadiq əleyhissəlamın hədisi var ki, Ramazan Allahın ayların adıdır və ona, yəni Allahın özü, yəni nə gələr, nə də gedər, mütləqdir ki, Ramazan sözünün qabağında ay kəlməsi işlənilsin. Yəni Ramazan ayı gəldi, Ramazan ayı getdi. Allah hər birimizi bu ayda ağah şəkildə oruç tutmağa müvəffəq eləsin. Assalamu alaykum və rahmetullah və bərəkət.